Gec danışar, düzələr. Bu cümlə minlərlə uşağın inkişafını gecikdirir. Bəli, bəzi uşaqlar digərlərinə görə biraz gec danışa bilər. Amma burada incə bir fərq var. Gecikmə ilə problem eyni şey deyil. Elmi olaraq hər yaşın öz danışıq mərhələsi var. Əgər uşaq bu mərhələləri keçmirsə, bu artıq sadəcə gecikmə deyil, inkişaf siqnalıdır. Ən təhlükəlisi isə müqayisədir. Valideynlər deyir ki, filankəsin uşağı da gec danışdı, sonra düzəldi. Amma hər uşaq eyni deyil. Bəzilərində bu sadəcə gecikmə olur, bəzilərində isə bu autizm, nitq pozuntusu və ya ümumi inkişaf problemi ola bilər. Və fərqi vaxtında anlamaq çox vacibdir. Ən kritik həqiqət, əgər problem varsa, o öz-özünə keçmir, sadəcə zaman itirir. Unutmayın, erkən müdaxilə ilə bir ilə düzələcək problem gecikəndə illərlə davam edə bilər. Əgər uşağınız gec danışırsa, bunu normaldır deyib keçməyin. Çünki bəzən gecikmə deyilən şey əslində xəbərdarlıqdır. Sizinlə idi psixoloq Kərim Kərimzadə.